Can, istif ve süzülü kakao içmək nələri səbəb ola bilər? 1. Ürək əzələsini möhkəmləndirir və ürək xəstəlikləri riskinin azalmasına səbəb ola bilir. Kakaonun ürəyə faydası yaşıl çayda olduğundan 3 dəfə artırdır. 2. Beyni qidalandırmaqla zeyni fəaliyyəti gücləndirir. 3. Tərkibində antioksidant olduğuna görə kakao içmək boğaz xəstəliklərinin əmələ gəlmə riskini aradan qaldırır. 4. Kakaonun tərkibində daxili qanaxmaları kəsmək qabiliyyətinə malik olan turşu var. Mütəxəssislər kakaonun xeyrindən faydalanmaq üçün onu isti içməyi tövsiyə görür. 5. Kakaonun içində olan antioksidantlar xərçənglə mübarizədə ən əhəmiyyətli təsir oynayır. 6. Zəngin bir kalsium qaynağı olan kakao güclü sümüklərin meydana gəlməsini təmin edir. Həmçinin ürəyi qüvvətləndirir, cümrahlıq və oyanıqlıq verir, həzm asanlaşdırır. 7. Bədəndəki zəhəri çölə atılmasını təmin edir. Kakao çox miqdarda mis ehtiva edir. Bu da dəriyə damarlara və toxumalara faydalı olur. İmmunitet və artırma sistemi üçün faydalı dəmir və sinq kakaoda bolca mövcuddur.